Bəli, əziz tamaşaçılar və bəli, ümid apavası olur həmişə hər hansı bir yeni ilin ərəfəsində. Və bəzi qanunlara da dəyişikliklər edilir ki, bəzi sahələrdə bizə böyük bir ümidlər verir. Vəd edir bu qanuna dəyişikliklər, hansı qanunlarda, hansı dəyişikliklərdir və əsasən nələri gözləmək olar. Və pensiya alanlar, sosial müavinət alanlar, eyni zamanda əmək haqqı alanlar, yeni ildən yeni qaydalar tətbiq olunacaq. Nə qədər pensiyalarda artım gözlənir? Eyni zamanda işğaldan azad olunmuş ərazilərdə hazırda çalışan əməkdaşlar, həmvətənlərimiz, çox yaxşı bir xəbərimiz var. Nədir xəbərimiz elə sizin üçündür? Gəlin reportajımızı izləyək. 2023-cü il yanvar ayının birindən həm pensiya, həm də vergi sistemində bir sıra dəyişikliklər nəzərdə tutulub. Yeni qaydalara əsasən yanvar ayından əmək pensiyaları artırılacaq. Millət vəkili Vüqar Bayramov bildirib ki, bu artım orta aylıq əmək haqqına edilən artım faizi ilə indeksasiya olunmaqla həyata keçiriləcək. Bu ilin ilk 10 ayında orta aylıq əmək haqqıda 14,5% artım qeydə alınıb. Bu isə o deməkdir ki, gələn aydan etibarən pensiyalar orta hesabdan 15% artırılacaq. Və bu bütün əmək pensiyası alan vətəndaşlarımıza şamil olunacaq. Eyni zamanda 2022-ci ildə yardım almış pensiyaçıların yardım məbləği də pensiya məbləğinə əlavə olunacaq, indeksasiya olunacaq. 2023-cü ildən etibarən ilk dəfə olaraq bütövlükdə vahid indeksasiya mexanizmi tətbiq olunacaq. Gələn ildən ilk dəfə olaraq yaşayış minimumu ilə ehtiyac meyarı da bərabərləşdiriləcək. Bu isə ünvanlı sosial yardım məbləğinin artmasına səbəb olacaq. Vüqar Bayramov deyir ki, 2023-cü ildə ünvanlı sosial yardımın orta məbləğinin 500 manata çatdırılması gözlənilir. Millət vəkili tətbiq ediləcək vergi güzəşlərindən də danışıb. İşğaldan azad olmuş ərazilərimizdə 10 illik vergi güzəşinin tətbiq edilməsi nəzərdə tutulur. Əlavə dəyər vergisini geri alma mexanizmi dəyişir. Plastik kartlarla ödəniş edənlər əvvəlki illərdə olduğu kimi 15% deyil, 17,5% geri ala biləcəklər. İşğaldan azad olmuş ərazilərimizdə plastik kartlarla ödəniş edən vətəndaşlarımız ödədiyi əlavə dəyər vergisinin 30%-ni geri almaq imkanına malik olacaqlar. Vergi güzəştləri praktik olaraq bir sıra digər sektorlarda, özellikle informasiya texnologiya sektorunda da tədqiq olunacaq. Bundan əlavə, yanvar ayının birindən etibarən gömrük, qida təhlükəsizliyi və digər vacib sahələrlə bağlı da yeni qaydalar qüvvəyə minəcək. 2023-cü ildə sosial istiqamətdə işlərin aparılması üçün isə 15,2 milyard manat vəsait ayrılacaq. Xələf Xələfov, İlham Məkələyeva, Xəbər Ertəsi.